Son dəqiqə. Vasif Talıbovun şəkilləri Naxçıvandan nədən yığışdırıldı? Ətraflı videoda. Əziz izləyicilər, durmadan sizin üçün yeni xəbərlər hazırlayırıq ki, xəbərdən xəbərdar olasınız. Bunun üçün kanalımıza abunə olmağı və bəyənib bizə dəstək olmağı xahiş edirik. Öncədən təşəkkürlər. Naxçıvan Muxtar Respublikasındakı bütün idarə və müəssisələrdən, büdcə təşkilatlarından Ali Məclisin keçmiş sədri Vasif Talıbovun şəkilləri yığışdırılıb. Bu barədə Modern Azan Naxçıvandakı dövlət təşkilatının adının çəkilməsini istəməyən vəzifəli şəxsi məlumat verib. Bildirilib ki, bu haqda tapşırığı Naxçıvan Muxtar Respublikasının yeni rəhbərliyi verib. Bununla bağlı müvafiq tapşırıqların artıq icra olduğunu vurgulanıb. Qeyd edilir ki, bu yaxınlara kimi Naxçıvandakı idarə və müəssisələrdə Ulu Öndər Heydər Əliyev və Prezident İlham Əliyevlə yanaşı Vasif Talıbovun da şəkilləri asılırdı. Artıq heç bir qurumda Ali Məclisin keçmiş sədrinin şəkillərinə rast gəlinmir, deyə mənbə bildirib. Xatırladaq ki, Vasif Talıbov 2022-ci il dekabrın 21-də Ali Məclis sədri postundan istifa verib. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin həmin gün keçirilən iclasında Vasif Talıbovun istifası ilə bağlı qərar rəsmən təsdiqlənib. Vasif Talıbov 1995-ci ilin dekabr ayından Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri vəzifəsində çalışırdı. 22 dekabr 2022-ci il tarixində Fuad Nəcəfli Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi təyin edilib. 28 dekabr 2022-ci il tarixində isə polis polkovniki Süleyman Neymətov Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri təyin olunub. Onların hər ikisi əslən Naxçıvanlıdırlar, deyə məlumatda bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.